Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Biz bu günkü videoda yazılışca, deyilişcə bir-birinə çox oxşuyan, amma fərqli feilləri öyrənəcəyik. Beləliklə keçək dərsimizə. İlk feilimiz оставлять, оставить feildir. Bu qoymaq mənasını bildirir. Amma fərqli kontekstdə. Məsəl üçün ya оставила детей няне. Mən uşaqları dayə ilə qoymuşam, dayanın yanında qoymuşam. Digər fərqli kontekstdə işlənir, saxlamaq mənasında. Məsəl üçün: Я оставляю тебе кусок пирога. Mən sənə bir dilim piroq saxlayıram. Növbəti fərqli bir cümləyə baxırıq: Оставь меня в покое. Məni rahat burax. Bir də bu felə bənzəyən оставаться və остаться feili var ki, bir-birlərinə bənzeyirlər, amma fərqli formadadır. Daha doğrusu, birinci feilin nəticəsi kimidir. Я stay владить няней, дети остались няней. Yəni uşaqlar daya ilə qalıblar. Və yaxud də оставляю тебе кусок пирога, остался один кусок пирога. Bir dilim piroq qalıb. Və 3-cü mənada isə оставаться, остаться yenə də qalmaq mənasındadır, amma məkan olaraq qalmaq. Məsəl üçün: Сегодня останусь у подруги. Bu gün rəfiqəmgilə qalacam. Növbəti fel: останавливать, остановить. Hərəkətdə olan bir şeyi və yaxud da bir kəsi dayandırmaq, saxlamaq. Он остановил машину. O maşını dayandırdı. Я не смогла остановить его. Мэн уну сахлая билмедим. Вяхта мэн уну даяндыра билмедим. Гетмэк истийерди vəхта гетдирди, мэн уну даяндыра билмедим. Əgər bu feləssiyə hissəciyini artırsaq, onda fel olacaq qaydış növdə və dayanmaq, saxlamaq mənasını verəcək. Misal üçün: Он остановил машину. Машина остановилась maşın dayandı. Yenis mogla ostanovit' ego. On ne ostanavlivalsya. O dayanmırdı. Hərəkətdə olan bir adam üçün o insan davam edirsə orə, o hərəkəti və yaxud da ki, misal üçün həmin insan danışır. Danışmaq özü də hərəkətdir. Əgər o dayanmadan danışırsa, biz deyə bilərik, on yasda navlivalsa, o dayanmırdı остановиться felinin остаться feli ilə bənzər tərəfi var. Остановиться felinin də bir mənası bir yerdə qalmaq mənasındadır, amma bu müəyyən zaman ərzindədir. Yəni остановка sözünü yadınızda saxlayın, yəni hara-sa gedirsən və orada sən dayanırsan hansısa bir müddət orada dayanmaq lazımdır, daha sonra o yola davam etmək. Məsələn Na obratnom puti ona stanovilas' u svoikh rodstvennikov. Kire qaydanda o öz qohumları geldə qaldı. Yəni hələ getmək istədiyi məkanə gedib çatmayıb, sadəcə olaraq müəyyən zaman üçün yoluna davam etmək üçün bir yerdə qalıb və daha sonra yoluna davam edəcək. Astanovitsa felinin digər mənası isə Hansısa bir mövzunun, fikrin üzərində qalmaqdı. Misal üçün bu sualı yəqin ki, tez-tez eşitmisiniz. Na чём остановились? Nə də biz qalmışdıq. Yəni bu deməkdir ki, hansısa bir qərarda, hansısa bir fikirdə, mövzuda nədəsə qalmaq. Növbəti fel: стать, становиться. Bu fel olmaq və yaxud da başlamaq bəzən kontekstdən asılı olaraq. Məsəl üçün birinci cümləyə baxırıq. Разговор становится довольно нудным и неприятным. Söhbət kifayət qədər can sıxıcı və xoşa gəlməz olur və ya da olmağa başlayır. Növbəti cümlə. Он станет инженером. O mühəndis olacaq. Və üçüncü cümlə. Анастасия больше думать о себе. O özü haqqında çox düşünməyə başladı. Burada artıq başlamaq mənasındadır. Yenə yəni, artıq özünü daha çox düşünməyə başladı. Digər fel stoyat, postoyat felidir. Ayaq üstə dayanmaq. Məsəl üçün, придётся стоять в очереди всю ночь. Bütün gecəni növbədə dayanmaq lazım gələcək. Və ya həm də Мы стоим во дворе. Пись хад даyanmışıq. Və пастоять felini, yəni SV formasını adətən işlədirik əmr formasında. Постойте, пожалуйста, не уходите. Dayanın. Xahiş edirəm getməyin. Sonuncu felimiz стоит felidir. Стоит feli şəxsə görə dəyişəndə стоит feli ilə Ə, çox bənzər, sadəcə olaraq vurğu fərqi var. Стоит bir şeyin dəyərini bildirməkdir. Məsəl üçün: Этот дом стоит 1 milyon dollarov. Bu ev 1 milyon dollardır, yəni dəyəri budur. Və ya həm də: Из-за него не стоит рисковать. Ondan ötürü risk etməyə dəymir. Və bununla da bu mövzumuzun da sonuna gəldik. Çatdıq. Ümid edirəm bu dərs sizin üçün faydalı oldu. Sağ olun. Növbəti dərsimizdə görüşənədək.